Bəli, hal-hazırda bax görürsüz buranı nə haldadır. Çox biabırçılıq, milyonlarca vəsait xərclənilən ölkə başçısı İlham Əliyevin açılışa gəldiyi, təhvil verildiyi bir yer. Sabunçu dəmir yolu vağzalıdır. Baxın, çox dəhşətli bir mənzərədir. Maşın qalıb suyun ortasında, dəyərli kanalın izləyiciləri. Biz hal-hazırda hadisə yerindəyik. Bax, vəziyyət belədir. Görürsünüz, bütün insanlar qalıb. Burada çıxılmaz vəziyyətdə. Biz də içərisinə doğru gedirik. Bax, insanlar gedirlər, bax belə. Maşının qapısını bağlayır. Kimlərsə, bax, ziyana düşdü bugün. Burada milyonlarca bəli vəsaitin xərcləndiyi bir yer. İp yox. Bəli, kanal 13 çəkiliş komandası hal-hazırda da bir vətəndaşa, yolda qalan vətəndaşa köməklik edir burada. Borcumuzdur təbii ki vətəndaşlara da öz dəstəyimizi göstərmək. Əsas maraqlı məqam budur ki, bu vətəndaşa dəymiş zərəri kim kompensasiya eləyəcək? Bəlkə də ən azı 1000 manata yaxın bu vətəndaşın xərci çıxacaq. Çünki maşının elektrik sistemi artıq bu yığılmış sudan zərər görüb. Hal-hazırda Sabunçuda Fövqəladə Hallar Nazirliyi gördüyünüz kimi gəlib, yanğın söndürənlər gəlib. Ərazidə yığılan suyu çəkmək istəyirlər. Baxın, insanlar qalıb burada, gördüyünüz kimi yol kənarında. Müəyyən adiyyatı orqanlardan da gələnlər var vəziyyətlə bağlı. Burada kanalizasiya quyularını açıb, lakin xeyri yoxdur. Dəfələrcə burada bildiyiniz kimi işlər görülsə də bəli, milyonlarla vəsait ayrılan bir yerdən nəyə görə fövqəladə hallar gəlməlidir? Çox maraqlı bir sualdır. Milyonlarla vəsait ayrılan yerdən nəyə görə fövqəladə hallar gəlməlidir? Burada da maşınlar qalıb suyun içində. Bu isə inkasator maşınıdır. Çətin bir vəziyyətdə gəlib bura. Bilmir maşına necə minsin, necə eləsin. Görürsünüz, inkasator maşını belə hündür maşındır. Qalıb çıxılmaz vəziyyətdə.